Yəni biz aksiyanı keçirməkdə məqsədimiz budur ki, mənim atamın Həşimov Vahid adında şəxs, Həşimov Vahid Həşimovlu 98-ci ildə fevral ayının 7-sində öz ayaqları Beymalıxanasında güllələtdirib. Güllə çənəsindən dəyib, bədəninə daxil olub, kürəyində qalıb, öz Əfəndiyev xəstəxanasında əməliyyat olub. Naməlum şəxs tərəfindən, Lorud edilədisə, Killer tərəfindən güllələtdirib. Makartipli tapanca ilə sifarişi vermişdi ki, gülləni vursun ağzının içindən, güllə çənəsindən deyib. Sonra birinci sifarişçini, hansı ki, kimə sifariş vermişdi ki, mənim atamı güllələtdirsin, Ramiz adında şəxs olub, ləqəbi olub Mercedes, Mercedes Ramiz. O maraqlanır ki, burada söhbət uşaq oğurluğundan gedir. Həşimov Vahidin qardaşı var Tofiq, onun oğlunun uşaq oğurları o vaxt oğramışdılar. Sonra o birinci sifarişi kimə vermişdi, Ramiz adı şəxsi. O sifarişi yerinə yetirmədiyinə görə 250 minə danışmışdı. Atam gilə xəbərdarlıq elədiyinə görə ki, bəs sifariş verib belə-belə Həşimov Vahid ki, sizi güllələyim, aradan götürüm. Yanında da Akif adında oğlanla gəlmişdi. Atama dedi ki, bəs xəbərdar bildirdi ki, belə bir məsələ var, sifarişi verib sizi güllələyim, aradan götürüm. Biz də maraqlanmışıq ki, sizin bu uşaq oğurluğunda əliviz yoxdur. Yəni, heç olmasa siz gedin, haradasa gizlənin ki, mən 250 minlə, Vahidlə danışmışam, mən də öz işimi görürüm, çıxım gedib. Atam da deyib, mənim üç oğlum var, mənim ailəm var, mənim bu məsələdə heç bir günahım yoxdur, mən heç yerə gedən deyiləm. Bunu da Vahid bilib, bu məsələni ki, Ramiz bunun verdiyi sifarişi yerinə yetirməyib, Həşimov Vahid. Yerinə yetirməyib, Həşimov Vahid elə 28 may metrosuna yaxın yerlərdə haradasa öldürdürüb. Öldürdü, hansı tərəfdə? Dəmir yolu tərəfdə öldürdü. Bəli, bəli. Gülləliyən yox, sifarişi birinci ona vermişdi, o eləməyib, sifarişi yerinə yetirməyib ki, ona görə bu uşaq oğlunda mənim atam kimi, daha doğrusu qardaşın, atamın qardaşın, İbadov Gül Məmmədin əli yoxdur, onlara əksini köməkli eləyib. Bu da mənim əmimdir, İbadov Nadir Əli Əkbaroğlu, onu da güllələtdirmək istəyib, Göyçay rayonunda qaçıb gizlənib. 97-ci ildə qonşumuz Həşimov Vahidin qardaşı oğlu, Həşimov Turalı uşaq oğrayıblar, hal-hazırda o Milli Təhlükəsizlik Nazirliyində Eldar Mahmudovun əmri ilə orada işləyir, yüksək vəzifədə işləyir. O boyda qatı cinayətkarın uşaqları. Qardaşımı nahaqdan 8 il həbs elətdirdilər uşaq oğurluğunda. O əli olmadı, sübuta yetirildi. Sonra o başladı ki, bizim axırımıza çıxmağa. Məni öldürtdürmək istədilər. Mən qaçdım, getdim Göyçanın Bəydəur kəndinə. İstintaq idarəsinin əməkdaşları getdilər orada, maraqlandılar ki, mən orada gizlənirəm. Eldar Əhmədovla bir yerdə. Bəli. Sonra nədir onadı? Məni öldürtdürə bilmədi mənim qardaşım İbadov Qəribi Nizami rayonda öz emalatxanasında səhər saat təzdəndə güllə çənəsinə dəyib 3 yerdən əməliyyat olunub. 3 dəfə əməliyyat olunub. Hal-hazırda yarıcandır, paraliz olunub. Bu istintaq da gedir. Deməli 97-ci ildən bu hadisə baş verib. Bugünkü günə kimi heç bir şey yox. Biz də bu dövlətdən xahiş edirik ki, bu cinayət. Axırıncı bir ildə biz bura gəlib gedirik. Biz Mehriban xanım Əliyevanın qəbulunda olduq. Oradan göstəriş verildi baş prokurorluğa ki, bu işə ciddi baxılsın. Prezident aparatında Fuad Ələsgərovun qəbulunda olmuşuq. Oradan da göstəriş verildi bura ki, bu işə baxılsın. 6-7 ay burada müstəntiq var, Elvin İbrahimov. O bizə dedi ki, istintaq artıq açılmaq üzrədir. 10 gün, 15 gün bundan qabaq biz zəng elədik, onunla danışdıq. O bizə dedi ki, istintaqı veriblər başqa müstəntiqə. Ayaz Qayıbova. Biz onunla da əlaqə saxladıq. O artıq bizə dedi ki, biz heç bir sübut tapa bilmirik. Hansı ki, sübutlar da göz qabağındadır. 1999-cu ildə bu sübutlar hamısı açılmışdı. Artıq Vahid ömürlük həbs cəzasına alınmalı idi. Qapalı məhkəmə keçirdilər, Vahidin adamları onu padişə elədilər. Su güllələyən şəxs. Bəli, qapalı. O, taxıl məhsulları komitədə direktor işləyirdi. 3 il ona həbs verdilər, dövlət amlakinin mənimsəsinə görə. Stasiyası ilə, qapalı məhkəmə ilə. Qazetdə də çıxmışdı məqaləsi o vaxtı. Sən nə deyirlər burdan? 21 ildir mən onun uzmatından əziyyət çəkdim. Fuad Ələsgərovun biz köməkçilərin qəbulunda olmuşuq. Bizi yazıblar baş prokurorun qəbulunda. Düzdür, baş prokuror bizi qəbul eləməyib. Bizi qəbul edib Eldar Əhmədov, ağır cinayətlərin rəisi. Ondan sonra ondan qabaq bizi qəbul edib Vüqar Nəsibov, kriminalistika şöbəsinin rəisi, onun mavini. Bizim işə baxmırlar, bizi süründürürlər. Vahir Əşimov da deyir ki, mənim 20 milyon manat deyir, xərcim çıxıb. 20 milyon pulum çıxıb, adamım var. Mənim dalımda, mən bu söhbətlərə nöqtə qoymuşam. Gedin, hara sizi şikayət edin. Adamı kimdir ki bunun? Mən bilmirəm adamı kimdir, bunu dövlət orqanları özləri bilmərdir. Bu cinayətlər açılacaqdı. Eldar Mahmudov Milli Təhlükəsizlik Nazirliyinə gələndə bu
istintaqı aparanların çoxu həbs elədilər. Həbs olundu. Sonra işdən çıxardılan çıxaldı. Eldar Mahmudov da ki, keçmiş Milli Təhlükəsizlik Naziri, bunun yaxın adamıdır. Hətta yaxın qohumu da var, o vaxtı köməklik eləyirdi ona. Südabə Həsənova, Ali Məhkəmənin sədri, yaxın qohumudur. Bizim bu aksiyanı keçirməyənlər, görə... bizim məqsədimiz budur ki, bizə dövlət tərəfindən heç kim köməklik eləmir. Nizami keçmiş polis rəisi var idi, açmırlar. Sahib Mirzəyev, indi Daxili İşlər Nazirliyində təhqiqatın rəisidir. Bak, onun bir kuruqudur. Qoymadılar bu cinayətlər açılsın. Elvin müəllimdir, Elvin İbrahimov, müstəntiq. Bizim işimiz ondaydı. Biz, mən ona bildirmişəm ki, dəfələrlə, Elvin müəllim, biz hüquqlarımızı bərpa eləmək üçün, biz hüquqlarımızı Elvin müəllim bərpa eləmək üçün aksiya keçirdəcəyik. Mənə deyir, sizin haqqınızdır, hüququmuzdur. Bizə bildirir ki, get hüququ, get sənin haqqındır deyir, amma işimizə baxmırlar. Bizim işimiz, baxılmır Elvin müəllim. Gəlin açıqlama verin, deməyəcəyəm. Gəlin açıqlama verin, bizim işimiz sizdə də Ayaz Qayıbovdadır. Mənim anam özü şəhid bacısıdır. Kimə Həşimov vaid kimlərinə görə şəhid olur. Müstəntiq qaçır, içəri girir. Bir şəhid bacısı kimi mən etiraz edirəm. Dövlət bizim işimizə baxmır. Mənim qardaşım Sadıqov Vahid Rüstəmoğlu 94-cü ildə Füzuli rayonunda torpaqlar naminə uğrunda həlak olub. Qəhrəmancasına şəhid olub, Şəhidlər xiyabanında dəfn olunub. Amma Azərbaycan prokurorluğu bizim heç bir hüquqlarımızı tapdalayır, heç bir hüquqlarımızı nəzərə alıb, bərpa eləmir. Bu qədər adam öldürür, bu qədər adam bu qıra-qıra gedib, deyir mənim adamım var. Onlar da sübut yoxdur mənə deyir Ayaz Qayıbov. Sübut yoxdur mənə deyir Ayaz Qayıbov. Üçüncü oğlum əsgəriyə gedməlidir. Üçüncü oğlum. 10 dəfə zəng gəlir bayqamat əsgəriyə görə. Azərbaycanda belə... Üçüncü oğlum əsgər getməlidir. Mən 3 aydan bir bayaqamam dedi ki, gecəliyizdən gelir ki, oğlumuz haradadır. Xeyr ola gedir. Atasını gülləriblər. Parisdə torpaqları gülləyə gülləyir. Mənim oğlum şey eləməlidir. 3 aydan bir biz aparıb. Qulluq eləməlidir ki, mən görə, belə prokurorluqlara görə. Belə prokurorlar üstəntəyə görə. Baş prokuror hara baxır? Heç birimizin işimizə baxmır. Fuad Ələsgərov prezidentin hüquq işləri üzrə köməkçisidir. Hara baxır? Dəfələrlə şikayət ərizələri yazıb vermişik. Daxili İşlər Nazirliyinə bizə deyirlər ki, məktub göndərmişik. Bizə deyirlər məktub göndərmişik. Sizin işiniz Daxili İşlər Nazirliyində başçılıq axtarış idarəsində. Orada tətbiqatçı var, baş icraçı var. Zəng edirəm ki, bəs bizə deyirlər ki, Ceyhundur, adı Ceyhundur. Ceyhun Abbas Quliyev. Bizə deyir ki, bizdə belə bir iş yoxdur. Maraqlanın görün burada hansı baş icraçı bizə o işi göndərir. Baxmadılar bizim işimizə. Biz 100 günlük olsaydı, yoldaş media işçilə, istintaqı aparan müstəntiq sizi bir-birinizlə söhbət eləyərdi. Sizə açıqlama verərdi. O məmurdur, dövlət. İstintaqın müstəntiqi də prokurorluğun. Siz bilirsiniz ki, qanun verici adamdır. İstintaqı aparan birinci adamdır. Gördünüz, qaçıb girdi. Mənə bilirsiniz nə deyirdi təzə-təzə düşəndə? Deyir, məhkəmə bizə 6 aya kimi ağır cinayətlərin məhkəməsi vaxt verib ki, bu istintaqı aparmaqla bağlı. 2 ay bir uzatdılar, sonra 2 ay, sonra 2 ay. Sonra bizi axırıncı və qəbul elədi ki, bəs bundan sonra biz sizin işinizə baxacağıq. Ündən belə mən sizin, hətta mənim təzə-təzə bizim zənglərimizə cavab vermirlər. Zənglərimizə cavab verəcəyik. Yekunda sizə şad xəbərdə deyəcəyik. Odur, budur, nə bizim zənglərimizə cavab vermirlər, nə heç nə. O Həşimov Vahid, o Həşimov Vahid, o mafiyoz. Qardaşımın sexini də allatdı. Əmlakını mənimsəyir. Adamların gücünə sexini keçirdi. Baxın, burada gələn bizə məktublardır. Nizami rayonu. Bir dəqiqə göstərim sizə. Bu gəlib deməli Eldar Əhmədovdan. Ağır cinayətlərin rəisi Eldar Əhmədovdan 7 fevral 98-ci il tarixdə qəsdən öldürülməyinizə cəhdlə əlaqədar istintaqın qeyri-obyektiv aparılması barəsində Azərbaycan Respublikası Prezident Administrasiyasına daxil olmuş prezident aparatından göstəriş gəlmişdi. Ondan sonra daxil olmuş 23 yanvar 2019-cu il tarixli ərizələriniz baş prokurorluğun ağır cinayətlərə daxil işlər üzrə istintaq idarəsinə daxil olaraq baxılmış və qeyd olunan faktlar aid 01.09.2000-ci tarixdə qüvvədə olmuş Azərbaycan Respublikasının 95-ci maddəsi, 15.095-ci maddəsi və 220-ci maddəsi ilə ibtidai istintaqa aparılan 669.09 nömrəli cinayət işinin materiallarına əlavə edilmişdir. Bildirilir ki, hazırda cinayət törətmiş şəxslərin, burada bir neçə nəfərlər var, sifarişçilər var. Müəyyən olunaraq cinayət məsuliyyətinə cəlb olunmaları istiqamətində müvafiq istintaq əməliyyatları tədbirləri davam etdirilir. Ağır cinayətlər dairə işlər üzrə istintaq idarəsinin rəisi 3-cü dərəcəli dövlət əhliyyə müşaviri Eldar Əhmədov. Sonra Arzu Daşdəmirovdan gəlib bizə. Budur məktub. Yalandan məktub göndərilər amma baş cinayət daxili işlər nazirinin baş cinayət Baxdan işdarəsinin rəisidir. Sizin və qardaşınızın Vahid və Tofiq Həşimovlar tərəfindən aldadılaraq saxta sənədlər əsasında əmlakınızın ələ keçirilməsi. Atam fiziki şəxsi sahibkardır. Nizami rayonunda parkın aşağısında öz şəxsi obyekti var. Saxta sənədlərin obyektini mənimsəmişdi. Keçirilməsi və hədələnməniz, yəni güllələnmiş barədə. 350 dollara satıb mənim obyektimi. Necə oldu ki, siz uşaq oğlunu
şərrəndi, siz kim şərrəndi? O mövzunu dinlə. Həşim o vahid bizi şərrəndi. O qardaşı oğlu oğurlanan da biz qonşu yedik. Deməli, qardaşım da gəldi bunlara təsəlli verməyə. O evə çıxıb gedəndə qardaşım... Mənəm. Sən, siz müsahibəmiz verin. Siz işimizi... Yox, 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 qal. Siz işimizi görün. Müsahibəni ver, izah elə, danış. Bir dəqiqə olan. Mətbuat keçə bilər. Səhər yox, bura. Samir bəy, nə üçün çağırırlar? Kim çağırır? Qəbul edeyim də Samir. Kim? Kim də? Kim qəbul edeyim? Bilər idi. Yəqin, yaxın qar nəsib olur. 26-ya. Mən də anasıyam. Öz demək, anası da gəlmək istəyir. Anası da, atası da. Atası, əsas güzələn atandı, qardaşım da buradadır. Atandı, İbadov qərib. İbadov qərib. Neçə nədə keçmək istəyir? 4 nəfər. İbadovsa... 4-ün də sənədinizi verin, qeyd aparat keçir. Mən bu sənədim var. Gəlin sənədlərinizi. Götürədim də qalan. Ev yox. O biz...